Deyəndə ki, kömək elə ehtiyaclı adama. Deyir ki, Allah istədiyindən ruzu verər də, belə deyir. Allah məsləhət bilsəydi ona verərdi. İndi bunun cavabını vermək lazımdır da, hə? Yox, elə deyil. Ay bala, Allah sənin vasitən ona, Allah bunu demir. İn entum illa fi zalalin mubin. Sən açıq-aşkar azğınlıqdasan. Get xəstəliyi əlac elə. Sənə nə ağıllı görkəm alıb mənə dəlil gətirsə, mən də sənə durum hələ cavab verim, şəxsiyyət verim. Sənin ağlın, sən xəstəsən, sən açıq-aşkar azğınlıqdasan. Bu nə sözdür sən danışırsan? Bu nə sözdür sən danışırsan? Hər sözə bəyəm elə durub oturub sənə məntiqlə cavab vermək lazım. Məntiq ortadadır. Allah insanları bir-birinə imtahan eləyir. Sənə verir ki, aparıb ona verəsən. Bunu da demir onların cavabında. O ki ağıllı görkəm alır, Allah məsləhət bilsəydi ona verərdi. Mən niyə verməliyəm? Allah deyir, sən açıq-aşkar xəstəsən. Get özünə əlac elə ay bala. Get özünə əlac elə, gör niyə başın belə işləyirsən. Sən başın belə işləyirsə, deməli sənin içində nəsə nasazlıq var. Ona görə Quran çox fikirlərə deyir, bunlar xəstədirlər, bunlara baş qoşmayın. Bunları qane eləyən cavab verəcəksən, o ağıllı görkəm olacaq. Hə, başqa bir şey tapacaq.